var. Şəkinin şəhər daxili, eyni zamanda magistral yollarında avtomobillərin hərəkətində müəyyən çətinliklər yaradıb. Axşam saatlarında qarın intensivləşməsi bu problemi bir az da artırıb. Qarın yağmasına hazır olmayan sürücülərsə yolların buz bağlaması səbəbindən yarı yolda qalıblar. Elə öz səhvi ucbatından qarlı havada 10 kilometr məsafəni piyada qət edən bu sürücü kimi. Yolun demək olar bir 10 kilometr qalmış hissəsində, yəni maşın hərəkət edə bilmədi. Maşını orada kənd ərazisinə qoyub qaydası oldu. Bizə hal-hazırda 10 kilometr yol gəlmiş piyada. Lakin bu cür hava şəraitinə hazır olan sürücülər də az deyildi. Şinləri daha yaxşı olan sürücülər yollarda hərəkətlərini rahat şəkildə davam etdirirdilər. Hələ heç bir çətinlik yoxdur. Keçən qışlarda da yol idarəmiz var, yollara qum tökürlər, nə qalır, heç bir çətinliyimiz olmayıb hələ ki. Şəki şəhər rayon polis şöbəsinin dövlət yol polisi bölməsi də sürücülərə xəbərdarlıq edir. Qarlı və buzlu havalarda yarana biləcək hər hansı təhlükənin qarşısının öncədən alınması üçün sürücülərdən mümkün qədər daha diqqətli olmaları, bacardıqları qədər isə şəxsi avtomobilləri ilə yola çıxmamaları məsləhət görülür. Avtomobillərin texniki sazlığına diqqət yetirsinlər, təkərlərini, şinlərini qış mövsümünə uyğun vursunlar. Bu cür qarlı hava şəraitinin bir neçə gündə davam edəcəyi gözlənilir.